Sağlayıram mən sizi, vəqtin nazəsləri, dəyərli dostlarımızı. Fərid müəllim Cəfərova çox sağ olun demək istəyirəm. Bizim gənclərin hər zaman dəstəkçisi olub. Eyni zamanda bizim dəyərli millət vəkillərimiz Pərvin xanım, Müşuq müəllim, Naqib müəllim siz. Eyni zamanda Jalil xanım da çox səmimi fikirlərini dinlədiyi bugün. Və qələbə münasibətinin hər birinizi təbrik eləmək istəyirəm. Ümumiyyətlə və bugün bilirsiniz ki, anım günüdür, bütün şəhidlərimizi yad edirəm. Allah onlara rəhmət eləsin. Bizim qələbəmizin memarı onlardır. Və bilirsiniz ki, təkcə müharibə ön cəbhədə gedmirdi. Eyni zamanda arxa cəbhə və informasiya müharibəsi çox önəmlidir və bizə 30 il ərzində təlqin olunmuşdu həm xarici mətbuatda, həm xarici diasporadakı Ermənistan mətbuatı, Ermənistan diasporası. Amma biz bu 44 gün ərzində gördük ki, Azərbaycan və Türk mətbuatının qardaşlığı, dostluğu sayəsində biz onlara da qalib gəldik və informasiya müharibəsi. Ümumiyyətlə, mən hər zaman bunu deyirəm, naqıfmam. 2020-ci il mən Azərbaycan jurnalistikasını, Azərbaycan mətbuatını biz sınaq ili kimi dəyərləndirirəm. Çünki 2020-ci il başlayan gündən bugünə qədər biz həm pandemiya ilə müharibə aparırıq, eyni zamanda böyük vətən müharibəsi və ilk gündən bugünə qədər saxta, yalan məlumatların yayılması çox oldu mətbuatımızda, həm pandemiya vaxtı, həm müharibə vaxtı. Və bizim bir fikrimiz var ki, insanlarımız, xüsusən xalqımız və gənclərimiz, bizim gənclərimiz, mən bilirəm, çox fəyadlar bu məsələlərdə. Onlar hər zaman güvənilir xəbər mənbəyi hansız özləri idilər. Çünki belə hansı saytına güvənmək olar, hansı xəbər saytı doğru məlumat verirsə, ona inanmaq lazımdır. Və bizim hər zaman hansı məlumat yayınlanır, hansısa bir məlumat yayınlanırdısa, hansısa bir xəbər yayınlanırdısa, bizim gənc dostlarımız, ümumiyyətlə bizim oxucularımız həmin dəqiqə boksa göndərdilər ki, belə bir məlumat var, belə bir xəbər var. Bu doğrudur və yaxud yanlışdır. Bu artıq onu göstərir ki, Azərbaycan gənci, Azərbaycan insanı özü üçün müəyyənləşdirə bilir. Bu baxımdan da mən düşünürəm ki, bundan sonraki Naqib müəllim Azərbaycan mətbuatı üzərinə çox böyük bir yük düşür. Biz bundan sonra çalışmalıyıq ki, bizim qazilərimiz və Azərbaycan Azərbaycan gündəmində məhz bu məsələ olmalıdır. Azərbaycan komissarı olaraq da artıq bu işlərə başlamışıq. Bu ilə bağlı böyük rubrikalarımız var, qazilərimizlə bağlı. Mütəmadi olaraq bunu işləyəmə davam edəcək və son olaraq mən minnətdarlığımı bildirmək istəyirəm. Burada mövqeyi bəyə görürəm. Müharibə dövründə doğru məlumatın bizə çox yardımcı oldular və bundan sonraki məsələdə bir də məsələrəm konferansı. Çox sağ olun. Hörmətli Hacı bəy, qardaşım, dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Həqiqətən də Azxəbər portalı müstəqil formada özlərinə düşən işi layiqincə gördü və bugün də görməyə davam edir və ən sevinici odur ki, sizin komandada gənclər toplaşıbdır və gənclər yetişir. Daha sonra başqa xəbər portallarında öz fəaliyyətlərini davam etdirirlər.